Xoş gördük sizleri. Bugün sizinle görüşmemize yine de şadıq ve biz şadıq ki siz de bize jurnalistler danışır verilişine bakırsınız. Biz bu verilişimize bugün böyle bir başlık koyduk. Siyasi tahlillerde milli tahlikasizliği sindromu. Neden milli tahlikasizliği sindromu adlandırdık? Şəxsən mənim fikrimce milli tahlikasizlik anlayışı ne kadar genişdirse bir o kadar da o anlayıştan sui istifadə edilerek bir informasiyanın ötürülməsinə qarşı bir cenzuranın tətbiq edilməsi kimi milli təhlükə ortaya çıxır. Biz jurnalistler Arzu Qazıyeva ve Elçin Xalid Bəyli, Fuad Abbasovla milli təhlükəsizlikle milli təhlükə anlayışların arasındaki o qırmızı nöqtənin nədən ibarət olduğunu aydınlaşdırmaya çalışacağıq. Beləliklə, mənim qonaqlarım Müstəqil Mətbuat Mərkəzinin rəhbəri Elçin Xalid Bəyli və jurnalist Fuad Abbasov. Mən sizi salamlayıram və təşəkkür edirəm ki, mənim verilişimdə bugün iştirak edirsiniz, bizə vaxt ayırdınız. Və elə girişdə dediyim kimi də elə o məsələdən başlamaq istəyirəm. Milli təhlükəsizlik. Ümumiyyətlə, milli təhlükəsizlik deyəndə biz nələri o anlayışa daxil etməliyik? Buyurun, kimdən başlayaq? Elçin Bəy, buyurun, sizdən başlayaq. Əvvəlcə, onu nəzərə almalıyıq ki, milli təhlükəsizlik konkret bir anlayış deyil, kifayət qədər geniş spektri əhatə edir. Azərbaycanda və başqa yerlərdə də milli təhlükəsizlik deyəndə adətən hərbi sektoru nəzərdə tuturlar ki, məsələn, hansısa bir xarici ölkə digərinə hücum edərsə, bunun milli təhlükəsizlik maraqlarını təhdid edə bilər, amma yanlış yanaşmadır. Bu yalnız sahələrdən, sektorlardan, istiqamətlərdən biridir. Milli təhlükəsizlik təhdidləri bir ölkənin inkişafında, mövcudluğunda və gələcək perspektivlərində iştirak edən bütün istiqamətləri əhatə edir. Məsələn, iqtisadiyyatda milli təhlükəsizlik təhdidləri mövcuddur. Məsələn, belə yanaşma olar ki, əgər bir ölkənin iqtisadiyyatını yönəldən əsas şirkətlərin bir çoxu xarici ölkələrin nəzarətinə keçərsə, sənin iqtisadiyyatını idarə edərlər və bundan da dövlətində istənilən böhranı, istənilən təzyiq mexanizmlərini qura bilərlər. Məsələn, ölkənin həddindən artıq borclanmasının özü də milli təhlükəsizlik təhdidləri sırasına daxil olan faktorlardan biridir. Çünki nə qədər çox borc götürsən, ölkəni borc hesabına idarə eləmiş olsan, xaricdən təzyiq mexanizmləri də bir o qədər çox olacaq. Çünki o borcu ödəmək lazımdır. Borcu ödəyə bilmədiyin halda bunun əvəzini başqa istiqamətlər üzrə ödəməlisən. Onu da nəzərə almaq lazımdır ki, müasir dünyada hərbi təhdidlərdən daha çox təhdidlərdən daha çox iqtisadi təhdidlər daha öndə yer alır milli təhlükəsizlik maraqları baxımından. Məsələn, hərbi iqtisadiyyat deyilən bir faktor var müasir dünyada. Bu hərbi iqtisadiyyat onu nəzərdə tutulur ki, məsələn, düşmənə və yaxud da rəqib ölkəyə qarşı mütləq hərbi gücdən istifadə edərək müharibə aparmaq ehtiyac yoxdur. Əlində olan iqtisadi faktorlardan istifadə edərək həmin ölkənin iqtisadiyyatını köhdürərsən və iqtisadiyyatın köhməsi qarşısında böhran filan, xaos və nəticədə sənin rəqibin sıradan çıxmış ola bilər. Bunun örnəkləri müasir dünyada mövcuddur. Yəni, bu hətta ərzaq təhlükəsizliyi belə milli təhlükəsizlik kateqoriyasına daxil olan təhdidlərdəndir. Yəni, bu siyahını nə qədər istəsəniz, təhsilin özündə, səhiyyə, təhsil, hamısında mövcuddur. Yəni, hətta dil belə milli təhlükəsizlik kateqoriyasına daxil olan faktorlardandır. Məsələn, bir ölkəni, onun xalqını dilindən uzaqlaşdırarsan, tarixindən və kökündən uzaqlaşdırmış olarsan. Yəni, milli təhlükəsizlik Azərbaycanda bir çoxlarının anlayışına uyğun olaraq yalnız hərbi sahəni, yəni ordunun fəaliyyətini nəzərdə tutan bir kateqoriya deyil. Bu sıraya ölkənin kəşfiyyat və əks-kəşfiyyat fəaliyyəti daxildir. Yəni, həddindən artıq geniş bir spektri əhatə edir və incə yanaşmanı tələb edir. Fuad Bey, biz siyasi təhlillər edərkən əsas hədəf nə olmalıdır?
nəyə köklənməliyik? Əgər bu milli təhlükəsizlik və milli təhlükə baxımından siyasi təhlil hər halda özü də bir informasiya ötürücüsüdür və ya ölkə daxilində, ya ölkə xaricində bizim ölkəmizə münasibətdə gedən prosesləri ətraflı izah etmək lazımdır ki, insanlar onu hər halda düzgün dərk etsinlər. Əlbəttə ki, siyasi şərhlərimizdə milli təhlükəsizlik kateqoriyalarına diqqət eləmək çox vacibdir. Mən elə gəlir ki, biz bu proqramda milli təhlükəsizlik və dövlət təhlükəsizliyini bir-birindən ayırmaya bacaracaq. Hər kəs çox yaxşı bilir ki, dövlət təhlükəsizliyi bir qurum olaraq, bir dövlət qurum olaraq əvvəllər milli təhlükəsizlik adlanırdı. Daha sonra onu dəyişdirdilər, dövlət təhlükəsizliyinə keçirdilər. Bu proqramda bunu əlbəttə ki, səbəblərini müzakirə eləməyəcəyik. Amma milli təhlükəsizlik dövlət təhlükəsizliyindən daha vacib bir şeydir. Gəlin, qısaca bir öz ölkəmizdə baş verən son hadisələrə nəzər salaq. Müəyyən həbslər oldu. Bu həbslər, dedilər ki, söz azadlığına siyasi şərhçilərə qarşıdır, siyasi şərhçilərin aparmış olduğu fəaliyyətlərə qarşıdır. Biraz dərindən analiz etdiyimiz zaman baxdıq ki, bu həbslərin səbəbləri, müxtəlif səbəblər oldu. Birisinə dedilər, saxta pul, digərinə dedilər kontrabanda, yəni ki, qaçaq malçılıq. Müxtəlif bəli səbəblər var. Amma bu məsələnin özəyində milli təhlükəsizlik dururdu, mənim şəxsi görüşümə görə. Yəni, bu insanlar həm milli təhlükəsizliyimizi təhlükə altına salırdılar, eyni zamanda da dövlət təhlükəsizliyinə xələl gətirirdilər. Niyə? Çünki bunların çıxışları, bunların fəaliyyətləri daha çox xarici dövlətlərin maraqları çərçivəsində idi. Əlbəttə ki, Azərbaycan daxilində müəyyən fəaliyyətlər aparırdılar. Azərbaycan daxilində müəyyən bir siyasi şərhlər verirdilər. Xaricdə meydana gələn fəaliyyətlərə, siyasi fəaliyyətlərə bir siyasi nöqtəyi nəzər göstərirdilər. Amma bütün bunlar Azərbaycanın milli mənfəətlərinə zid gedirdi. Daha çox okyanun o tərəfindən gələn sifarişlərə oxşuyurdu. Şəxsən mənim fikrimə görə. Və burada həm milli təhlükəsizlik, həm dövlət təhlükəsizliyi təhlükə altına qalırdı. Və nəticə etibarilə bu həbslər həyata keçirildi və bunların artıq aqibətinin necə olacağını bilmirəm. Amma bugünkü gündə Azərbaycanın ən çox müzakirə edilən mövzularından biri də Avropa Parlamentinin Aşpa. Aşpada bəli, son hadisələrdir. Yəni, onun da ən başlıca səbəbini nəyə göstərdilər? Azərbaycanda söz azadlığı, söz azadlığına mane olunur, siyasi məhbuslar var və s. və ilaxıra. Yəni, ümumiyyətlə, Azərbaycan Aşpada üzvülüyündən bugünə qədər Azərbaycan lehində heç bir qərar almamış, Azərbaycanın əleyhində çıxış edən ölkələrə tərəfdar olmuş bir qurum indi qalxır bizim ölkəmizin bu və yaxud digər şəklində müdaxilə eləməyə çalışan qüvvələrə sahib çıxır. Yəni ki, oradakı jurnalistlər olsun, siyasi şəhçilər olsun, siyasi məhbuslar olsun, onların aqibətinin nəticəsidir ki, Azərbaycandakı Aşpanın, Azərbaycandakı heyətinin səs vermə haqqı əlindən alınır. Mənə deyər ki, onların aldığı qərar, hansı ki Aşpanı könüllü və yaxud da ki tək tərəfli olaraq tərk etdilər və öz mövqeyimizi göstərdik. Bu bizim milli qürurumuzun bir göstərgəsi oldu mənim fikrimcə. Və bu cür hadisələr çox olacaq. Hələ bundan sonra daha da artacaq. Çünki Azərbaycan öz mövqeyini belə deyim də barikadanın başqa bir tərəfinə yönləndirib. Qarşımızda Avropa, Amerika kimi güclü dövlətlərin milli maraqları var. O milli maraqlar Azərbaycan deyil, Qafqaz bölgəsinə yönelik maraqlardır. Və bu maraqlar çərçivəsində onlar bizim milli təhlükəsizliyimizi təhdid altında salaraq, eyni zamanda dövlət təhlükəsizliyimizi təhdid altında saxlamaq istəyirlər, belə düşünürəm.
Elçin bəy, baxın, Fuad bəy bir məqama toxundu. Həm Aşbada gedən son proseslər, həm də jurnalistlərin həbsi, eyni zamanda digər adamların da, yəni konkret olaraq Qubad İbadoğlunun həbsi. Yəqin siz bu insanları nəzərə tutursunuz təbii ki. Ümumiyyətlə baxanda götürəndə, hər hansı bir hadisəni götürəndə və ona bir siyasi şərh verəndə son zamanlar müşahidə edirik ki, daha çox tezislərin üzərində sanki qurulur bu siyasi şərhlər. Məsələn, Aşbanın son hadisələrlə, Aşbada son hadisələrlə bağlı bütün Azərbaycan mətbuatında bizim haqlarımıza qarşı çıxılması, bizə qarşı qeyri-adekvat, ədalətsiz münasibətdən danışılır və bir sanki bütün cəmiyyət birləşərək bir zindana vururlar ki, bəli, Aşba Azərbaycana qarşı ədalətsiz mövqe sərgiləyir və ona görə də biz Aşbadan çıxırıq, yəni bəyanat qəbul etdi, bizim Azərbaycan nümayəndə heyəti və zalı tərk etdi. Burada bir məsələ var. İstər siyasi təhlillər olsun, istər iqtisadi təhlillər olsun, yəni var auditoriya, daxili auditoriya üçün nəzərdə tutulan fikirlərin yayılması və bir var xarici auditoriya üçün fikirlərin yayılması. Bunlar fərqli bir şeylərdir. Amma biz həqiqətdə deyək ki, nələrin baş verdiyini sadəcə bir ehtimal edə bilərik. Deyilmi? Biz tutaq ki, ehtimal edirik ki, ehtimal etmirik, daha doğrusu müsahibələrdən görürük ki, bəli, açıq şəkildə elan olunur ki, Qərbin, yəni Qərb deyəndə biz Amerika Birləşmiş Ştatları nəzərə tuturuq və Avropanın Cənubi Qafqaza öz maraqları var. Amma burada başqa tərəfdə var, burada Rusiya da var. Və Rusiyanın da öz maraqları var, deyilmi? İranın öz maraqları var, Türkiyənin öz maraqları var. Mən sadəcə olaraq onu ayırmaq istəyirəm. Və bu maraqların çərçivəsində, əgər biz açıq şəkildə deyək ki, Qərbi qınayırıqsa ki, niyə Cənubi Qafqazda öz maraqları var? Biz eyni bir qınaqla Rusiyanı, İranı və ya Türkiyəni qınaya bilərikmi ki, niyə onların Cənubi Qafqazda maraqları var? Baxın, siyasi şərhlərdə biz daha çox Qərbin və Avropanın qınanılmasını görürük. Deyək ki, lab İranın qeyri-adekvat hərəkətlərinin tənqidini görürük. Amma məsələn, Rusiya ilə bağlı, Türkiyə ilə bağlı, Türkiyə indi dostumuzdur, qardaşımızdır, bizim deyək arxamızı dirəyimizdir. Amma Rusiya ilə bağlı biz bunları görmürük. Yəni, konkret bir tezislər var. Və bu tezislər belə bir fikrə gətirib çıxara bilir ki, yəni, nə qədər bu tezislərin özü təbliğat xarakteri daşımır daxili auditoriya üçün. Həqiqəti əks etdirir həqiqətən də. Hər bir dövlətin özünün propaganda xətti olur və bu tamamilə normal bir şeydir. O ki, qaldı maraqlar məsələsinə, problem maraqlarda deyil. Tamamilə normal bir şeydir ki, məsələn, Amerika Birləşmiş Ştatların Cənubi Qafqazda maraqları olsun və yaxud da Fransanın, eyni zamanda Avropa Birliyinin Cənubi Qafqazda maraqlarının olmaması anormal olardı. Və tamamilə normal bir şeydir. Eyni zamanda Rusiyanın da burada maraqlarının olması tamamilə normaldır. Problem tamam başqadır. O maraqların reallaşdırılma metodlarındadır. Əgər Amerika Birləşmiş Ştatları, Avropa Birliyi ölkələri, xüsusilə də Fransa, əgər öz maraqlarını başqa bir dövlətin maraqlarının hesabına reallaşdırmağa çalışırsa, bu artıq problemdir. Və sizin də verilişinizin ana qayəsi olan milli təhlükəsizlik kateqoriyasına daxil olur. Məsələn, Amerika Birləşmiş Ştatlarının Cənubi Qafqazda olan maraqlarının və yaxud da Fransa-Avropa Birliyinin bunların maraqlarının, Cənubi regional maraqlarının reallaşması üçün Azərbaycanın niyə güzəşdə getməsini təbii ki, izah eləmək lazım. Ki, niyə görə güzəşdə? Yəni, bir məntiq var. Hə, nəqliyyat kommunikasiya maraqları varsa və yaxud da iqtisadi maraqlar varsa, Azərbaycanın qapıları qətiyyən qapalı deyil, buyursunlar, bütün ölkələr istəyir ki, öz ərazilərinə xarici investisiyaları daxil eləsinlər, xarici şirkətlərin gəlib bu ərazilərdə bu ölkənin əhalisinin rifahına dəstək verəcək maliyyə yatırımları eləməsində tamamilə maraqlıdır. Amma məsələ tamam başqadır. Amerika Birləşmiş Ştatlarıdır, Rusiyanın özüdür. Eyni zamanda Avropa ölkələrdə diktə eləməyə vərdişdirdilər ki, bax, məsələn, mən filan şey istəyirəm
Və sənin verib verməyəcəyini mən soruşmuram. Sən verməlisən. Baxın, burada çox önəmli bir incə məqam da var. Bizdə bunu açıq şəkildə deməyə xoşlamırlar. Mən burada bunu səsləndirim. İndi bir çoxları təəccüblənir ki, niyə görə bu qərb ölkələri Amerikanın avantqardlığında son dövrlərdə Azərbaycanın üzərinə gəlir. Səbəb çox sadədir. Bütün dünyada qəbul olunmuş bir, daha doğrusu yazılmamış bir qanun var. O qanun ondan ibarətdir ki, əgər bir yerdə bir problem varsa, həmin problem Amerika Birləşmiş Ştatlarının, Avropa Birliyinin, qərb siyasi iradə mərkəzlərinin maraqları çərçivəsində eyni zamanda razılığı ilə həll olunmalıdır. Və bu yazılmamış bir qanundur. Azərbaycan bu qanunu pozub. Nə ilə pozub? Qərbdən soruşmadan, beynəlxalq hüquq normalarına əsaslanaraq öz ərazi bütövlüyünü təmin edib. Bu, onların maraqlarına uyğun gəlmir. Çünki hər hansı bir bölgədə belə nəhəng güclərin maraqları olanda, həmin maraqların reallaşdırılması üçün təzyiq və yaxud da təsir mexanizmlərinin, faktorlarının olması olduqca vacibdir. Əgər bir problem həll olunursa, mexanizmlərdən hər hansı biri itmiş olur. Və o mexanizmlərin itməsi regional maraqların çarpışdığı bölgələrdə problem yaradır. Yeni problemlər yaradır. Və Azərbaycana olan qıcıq da ondan ibarətdir ki, niyə sən bizlə, bizim razılığımız olmadan öz ərazi bütövlüyünü təmin elədin? Problem bundan ibarət. Və bunu... Əlçin bəy, mən sadəcə olaraq biraz bu məsələnin absurdluğuna təəccüblənirəm. Nəyə görə Qərb üçün və ya Avropa Birliyi üçün, Avropa Şurası üçün Azərbaycanın ərazi bütövlüyünün bərpa olunması bu qədər qıcıqlandırıcı bir məsələ olmalıdır? Bəlkə məsələ tamamilə başqa bir şeydədir. Biz bunu açıq şəkildə demirik, sadəcə olaraq bir başqa formada, amma bir təbliğatı bir formada apararıq. Bugün yəni, mənim çox yaxşı xatırlayıram ki, bir ay bundan əvvəl, səhv edəmsə, ya noyabr ayı idi, ya dekabr ayının əvvəlləri idi. Belə çıxışlar var idi. Həm ölkə başçısının dilindən çıxmışdı bu fikirlər, həm də Rusiyanın xarici siyasət idarəsindən daim bu fikirlər səslənir ki, Cənubi Qafqazda Avropa qüvvələrinin, daha doğrusu kənar qüvvələrinin, Avropanın və ya Qərbin, Amerika Birləşmiş Ştatlarının müdaxiləsini biz istəmirik. Yəni, o maraqların burada bərqərar olmasını istəmirik. Yəni, bu açıq şəkildə bu ifadə olunur. Yaxşı, onda maraqlar, onda Rusiya maraqlarıdır. Bəli, elə deyilmi? Rusiyanın maraqlarının amma təmininə biz çox, belə deyək, sevgiylə yanaşmasaq da hər halda etiraz da etmirik. Bəlkə həqiqət bundadır. Sadəcə olaraq mən bayaq niyə dedim, daxili auditoriya və xarici auditoriya? Təbii ki, Avropa Şurası özü bunu etiraf edib bizə sanksiya tətbiq edə bilməz axı ki, sən Azərbaycan tutaq ki, niyə Rusiya ilə dostluq edirsən və bu dostluğu davam etdirmək istəyirsən, deyək ki, hansısa çərçivələr daxilində, elə deyilmi? Amma bizlə bunu etmək istəmirsən və ortaya nə çıxır? Azərbaycanın ərazi bütövlüyünü biz istəmirik. Ermənilərin Qarabağa köçürülməsi, yəni biz köçürtməliyik, qaytarmalıyıq onları. Deyək ki, seçkilərə Avropa Şurasının nümayəndələrini dəvət etməmişik, müşahidə, elə deyilmi? Yəni, başqa cürdə necə ifadə olunmalıdır bu? Mən deməzdim ki, bu Rusiyanın... Yəni, burada bir həqiqət siyasi təhlillərdə o həqiqət üzə çıxmalıdırmı, ya yox? Siyasi təhlili elə biz burada gəlin eləyək. Vaxtımız ərəldə imkan verməz uzun təhlillər eləməyə. Qısaca olaraq bunu deyə bilərəm ki, Azərbaycanın milli maraqları, bölgədəki milli maraqları Türkiyənin bölgədəki milli maraqlarından üst-üstə düşür. Və biz Türkiyədən bir böyük qardaş kimi 60 ildən daha çox bir vaxt ərzində Avropa Birliyinin qapısının qarşısında gözləyən bir ölkə kimi dərs aldıq ki, Avropa Birliyi ümumiyyətlə bir müsülman dövlətinin öz daxilinə almağını coğrafi olaraq daxil olsa dahi özünə daxil eləməyə birliyə daxil eləməyə tələsmir. Biz Türkiyədən çox nümunə aldıq, çox dərs aldıq və biz gördük ki Avropa Birliyinin, eləcəndə Amerikanın aparmış olduğu siyasət nə bizim milli təhlükəsizliyimizə, nə milli maraqlarımıza, nə torpaq bütünlüyümüzə, suverenliyimizə cavab verən kriteriyalarda deyil.
Fuad Bey, bu indi təbliğatdır sizin dedikləriniz. Rusya yoxsa bu tərəfi, bir təhlildir? Mən öz düşüncələrimi deyirəm. İstəyirsiniz təbliğat kimi dəyərləndirin, istəyirsiniz təhlil kimi dəyərləndirin. Rusiyada da eyni çağırışlar gəlir. Dediyiniz kimi, keçən ilin noyabr ayında Rusiya Xarici İşlər Nazirinin dediyi məsələlərlə Azərbaycandan səslənən məsələlər üst-üstə gəldi. Amma digər tərəfdən gəlin, baxaq, heç uzağa gedməyik. Aşbanın özü, bizim orada 2001-ci ildə deyəsən üzv olmuşduq. 23 il ərzində biz Azərbaycanın lehində alınan qərarları barmaqla heç saya bilmərik. Bilirsiniz, bu yerdə mənim yadıma nə düşür? Ulu Öndərin belə bir sözü var idi, biz Avropa Şurasına qəbul olunanda. O dedi ki, bəli, bizə acı biber də yedizdirəcəklər. Onun belə bir fikri var idi. Yəni Avropa Şurası hər halda acı biberin tadını olaraqdan hiss edir. Nimçədə pirok deyil və bizim nazımızla oynayası da deyil. Amma hər halda nəticə itibarilə, bax, milli təhlükəsizlikdən və milli maraqlardan danışırıq. Hansı milli marağımıza xidmət elədi Avropa Şurasının parlament asambleyası? Hansı torpağımızın bir santimetrinin geri qaytarılmasına xidmət elədi? Nə Avropa Birliyi, nə Minsk qrupu, nə də Avropadan gəlmiş hər hansı bir məmur, hər hansı bir QHT, İctimai Birlik, Nazir, heç birisi Azərbaycanın milli maraqları çərçivəsində heç bir şey eləmədilər. Bəlkə biz onlarla sadəcəlik işləyə bilmədik. Elçin bəy, bilirsiniz, mən bir söz deyim. Avropa Şurasının özündə, elə Parlament Asambleyasının özündə də 3 müstəqil erməni qrupu fəaliyyət göstərir. Ermənistana deməli, maraqları çərçivəsində. Bir dənə Azərbaycan qrupu yoxdur orada. İndi biz, yəni mən bir jurnalist yanaşması istəyirəm sizdən bilim. Bugün əgər bizim nümayəndə heyəti bəyanat verərək çıxırsa və əgər həqiqətən Azərbaycanın oradan xaric olunması prosesi baş verərsə, biz estafetin, yəni bütün rıçaqların tamamilə erməni qruplarının əlinə verib çıxmış olmuruq mu oradan? Orada incə yəni, məqamlar, bu özü də axı bir milli təhlükəsizliyimizə bir ziyandır, təbii, elə doğrudur. Deyilmi? Baxın, burada milli təhlükəsizliyə təhdid olan məqam əslində, məsələn, situasiyanı belə təsəvvür eləyək. Azərbaycan nümayəndə heyətinin səs vermə hüququ tutaq ki, məhdudlaşdırıldı. Amma Azərbaycan nümayəndə heyəti səssizcə zalda qaldılar, əyləşdilər, doğru mu? Bəli. Milli təhlükəsizliyə təhdid olan məsələ budur. Əgər bunu eləmiş olsaydılar, bu o demək olacaqdı ki, xaricdən gələn istənilən təzyiqə, eyni zamanda Avropa Şurası, Parlament Asambleyasının, Avropa Birliyinin, Avropa Parlamentinin filan, bunların təzyiqləri qarşısında Azərbaycan faktik olaraq heç bir əks reaksiya vermə qabiliyyətinə malik deyil və bu ölkəyə istənilən vaxtı təzyiq göstərmək mümkündür. O addımı səs vermədən öncə atmaqla, yəni biz getdik, siz özünüz bilərsiniz, mesajını verməklə, onlara başa saldılar ki, sən mənim maraqlarımla və mənim ölkəmin siyasəti ilə müstəqil siyasət yürütmək istəyimlə oynaya bilməzsən. Bunu anlattılar. Hətta səsləndirdilər, dilə gətirdilər. Bunun arxasınca, artıq orada narahat olmağa başlayacaqlar ki. Yox, bu ölkə o qədər də sözə baxan ölkə deyil. Bu ölkənin üzərinə getdikcə əks reaksiya verir. Və bunu Azərbaycan dövləti Amerika Birləşmiş Ştatlarına qarşı da elədi. Məsələn, bizim məmurların Amerikaya səfərləri qadağan olunanda Azərbaycan dövləti də bir qərar çıxartdı ki, sənin məmurlarına qarşı da mən qərar çıxarıram, mənim ərazimə gələ bilməzlər. Burada da bir diş görsətdi. Eyni şeyi Fransaya elədi Azərbaycan. Onlar bizə sanksiya tətbiq elədi Fransa parlamenti. Xatırlayırsınız da, o da bu yaxınlarda oldu. Azərbaycan parlamenti də eyni addımları atdı ki, bəli, Azərbaycanda Fransaya qarşı biz sanksiya tətbiq eləmək üçün dövlətə müraciət edirik ki, Fransa biznesi Azərbaycanda fəaliyyət göstərməz. Yəni, bütün bunlar əvvəlcədən hesablanmış addımdır. Mən sizə əmin edirəm ki, Azərbaycan dövləti bu sadaladığım addımları atmaqdan əvvəl bütün bunların baş verəcəyini bilirdi və hazır idi bunu eləmək. Məsələ oradadır. İndi qayıtsaq yenidən
Avropa Şurası Parlament Assambleyası. Əvvəldən bilirdi, belə çıxır ki, siyasət çox asan bir məsələdir, elə deyil mi? Yox, asan deyil. Burada həm, məsələn, biz oturub burada üçlükdə təhlil eləyirik. Dövlətin də başında müxtəlif prognozlar var. Analitik mərkəzlər var. Onlar proqnozlaşdırırlar ki, hansı istiqamətdən Azərbaycana hansı məzmunda təhlükə gələ bilər və biz preventiv addımlara hazır olmalıyıq. Azərbaycan preventiv addımlarla cavab verib. Yəni, əgər əvvəlcədən buna hazırlaşmış olmasaydılar, şaşkınlıq vəziyyəti yaranardı və bu reaksiyaları verməkdə çətinlik çəkərdilər. Və bütün bunlar onu göstərir ki, anındaca verilən immunitet üzərindən verilmiş bir reaksiya onu göstərir ki, bu Azərbaycan dövləti faktik olaraq bütün bunlara hazır olub əvvəlcədən. İndi geri dönsək ki, bunların qərəzli olub-olmamasına və yaxud da propaganda tezislərinin nə qədər önəm daşımasına bu mövzuda. Baxın, adi bir, xırda bir detallı deyim. Qərbdən Azərbaycana qarşı olan belə qərarlarda əsas irad nədən ibarət idi? Ya, açıq şəkildə bütün sənədlərə salırlar ki, Azərbaycan dövləti Dağlıq Qarabağa qarşı attığı hərbi addımlar. Yəni, absurdluğun bundan böyüğü yoxdur. Çünki niyə görə? Birincisi, Dağlıq Qarabağ adında bir anlayış yoxdur artıq. Anlayış da yoxdur, üstəlik olmayıb da. Yəni, əgər Azərbaycan dövləti Dağlıq Qarabağa təcavüz etmiş olsaydı, bu Dağlıq Qarabağın müstəqilliyi tanınmış olmalıydı bütün dünyada. Belə bir şey yoxdur. Azərbaycan nə edib? Dağlıq Qarabağa qarşı heç bir əməliyyat filan aparmayıb. Yalan söhbətdir bu. Azərbaycan sadəcə özünün ərazisində terrorçuları təmizləyib. Yəni bizim mətbuatda da bəzən yazanda yanlış yazırlar. Bunu artıq açıq şəkildə yazmaq lazımdır ki, Azərbaycanda hər hansı bir əraziyə qarşı antiterror əməliyyatı filan aparmayıb. Azərbaycanda terrorçulara qarşı. Elçin bəy, mən sizinlə razıyam. Bəli, biz antiterror əməliyyat aparmışıq erməni terrorçularından Qarabağı təmizləmişik. Asadəcə olaraq yerli cəmaatlar qorxub çıxıb gedib. Burada bir məsələ var ki, amma axı Putin daha ağır açıqlamalar verirdi. Amma biz onlara qarşı, yəni bu qədər Rusiya qarşı, yəni Putin açıqlamalarına qarşı agresivlik göstərmədik. Yəni məsələn Azərbaycana mesajlarında deyirsiniz. Bəli, Qarabağla bağlı. Yəni Putin özün açıqlamaları olurdu, elə deyilmi? Mən indi vaxtı görə olan hamısını bir-bir sadalamaq istəmirəm. Xatırlayırıq. Xatırlayırsınızsa bəli. Onlar daha ağır açıqlamaları idi, amma biz onlara qarşı heç bir söz demirdik. Yəni sadəcə olaraq Azərbaycanın bir bölüşdürülməsindən söhbət gedirsə, yəni təkcə Azərbaycanın yox, Cənubi Qafqazın. Deyir, bütün oyunlar ayının bütün oyunu bir armudun üzərindədir. Yəni sadəcə olaraq Cənubi Qafqaza hakim olmaq kim hakim olacaq? Rusiya yoxsa Qərb? Məsələ budur. Amma burada bir məsələ var. Biz nə biz açıq şəkildə demirik ki, bəli, Rusiya da bunun uğrunda mübarizə aparır və bütün uçaqlarından istifadə edir ki, Azərbaycanda qalsın. Çünki şəxsən mən düşünürəm ki, bu bir başqa nəticəyə gətirə bilər. Məsələn, necə biz izah edək bunu xalqa və xalq bir deyək ki, böyük bir etirazı qarşısında qala bilər dövlət, elə deyilmi? Və bu bir başqa nəticələrə gətirə bilər. Dövlət üçün xoşa gəlməz başqa bir nəticələrə. Baxın, burada bu təhlilləri verərkən milli təhlükəsizlik anlayışından istifadə edib sui-istifadə etmək kimi bir hal yarana bilər və hansısa informasiyanın ötürülməməsi üçün bir cenzura tədbiq edilə bilər. Baxın, bu ehtimalı mən istəyirəm ki, siz aydınlaşdırasınız. Yəni, bizim bugün danışdıqlarımız, yəni bugünkü siyasi təhlillər tezis xarakterli təbliğatdırmı, yoxsa həqiqətən də biz nələrisə təhlil edirik və həqiqəti ortaya qoyuruq və təhlükələrin hardan ola biləcəyini adamlara deyirik? Arzu xanım, biz elə bir ölkəyik ki, bizim belə bir komfortumuz yoxdur ki, Amerika Birləşmiş Ştatları kimi mətbuata azadlıq verək. Və mətbuat dövlətin təhlükəsizliyi ilə əlaqədar ürək istədiyi hər şeyi yazsın və biz mətbuatın yazdığı və Assange kimi və yaxud başqa o CIA agentləri kimi dünyanın başqa bir yerlərinə yerləşib oradan dünyaya yayılan sənədlərin üzərindən çıxaraq öz dövlət siyasətimizi apardaq. Belə bir komfortumuz yoxdur.
Putin'in dediklerine razıyam ama Putin dedikleri daha çok Ermenistan ictimaiyetine yönelik idi. Neyin ki Azerbaycan ictimaiyetine karşıydı. Bəli, bize karşı deyirdi. Ama o mesajları daha çok Ermenistan'ın Rusyanlı ehalisine deyirdi ki, baxın, ayrılmayın bizden. Onlar var idi. Partmayın. Ve netice itibariyle Paşinyan öz siyasetini Avropa yönünde yürütmeye devam ediyor. Biz öz daxili siyasetimizi apardığımız zaman hem Paşinyan'ın bugünkü Avropa siyasetine bakırıq, hem Ukrayna'nın düştüğü vəziyyətə bakırıq, hem Gürcistan'ın Saakashvili döneminde yaşadıkları ve ondan sonra başta Prezident Saakashvili'nin akıbeti olmakla o komandanın akıbetine bakırıq. Ve netice itibariyle özü özümüzde biz bölgede gəlin etiraf edelim ki, biz büyük devlet, biz mini devletik, biz balaca devletik. Ve bizim devletçiliğimiz başlıca olarak İran, Türkiye ve Rusya'nın birbirleri arasında aparmış olduğu intrigalardan daha çok asılıdır. Neyin ki, daxili auditoriya yeterli kadar təbliğat veya təşviqat aparmaqdansa. Onun için devletin aparmış olduğu siyaset, həm milli təhlükəsizliyi siyaseti, həm devlet təhlükəsizliyi siyaseti, bunu heç bir şekilde mətbuatda söz azadlığı ilə, siyasi şehçilerin şeh azadlığı ile karıştırmak olmaz. Mən elə gəlir ki, devletin aparmış olduğu milli tehlikesizlik tedbirleri daha vacibdir. Neyin ki, Azərbaycan kimi bir devletdə bir mətbu orqana və yaxud bir jurnalist, bir siyasi şehçiye azadlıq deyək buna da, söz azadlığı ver, qoy istediğini danışsın, ola bilsin informasiya mənbəyi Fransa olsun, ola bilsin Amerika olsun, müxtəlif yerlerden, mənbələrdən informasiya ala bilər. Ama nəticə itibarilə dövlətin təhlükəsizliyinə ziyan vuracaq fəaliyyətlər aparır. Ve benim fikrimcə, Azərbaycanda belə bir komfort yoxdur ki, Amerika'da ve Avropadakı qədər siyasi söz azadlığına imkan versin ve ülkenin təhlükəsizliyinə ziyan vursun. Sizin bundan əvvəl toxunduğunuz məsələ ilə əlaqədar demək istəyirəm. Ermənilərin ve Avropa memurlarının bir meydançası haline gelmiş aşbanı terk etmeyimiz bizim milli tehlikesizliğimize hiçbir ziyan vurmur. Tersine bizim milli tehlikesizliğimizi daha çok korumuş olur. Biz oranı terk eləməklə Avropa indiyene kadar bize onsuz da hiçbir şey vermeyip. Ne oraya üzv olduğumuzdan evvel ne üzv olduğumuzdan sonra. Ve netice itibariyle biz özümüze karar alırız ki madem siz bizim ülkemizi dini azınlıklarla dini azınlıklara karşı bir antitolerant ölçü antitolerant adlandırırsınız. Ondan sonra Fransa'nın teşebbüsüyle ülkemize müxtəlif kararlar alırsınız. Bundan sonra biz sizden yaxşı ne gözləyək? Elçin Bey programımızın evvelinde çok güzel bir kelime işletti ki, yemek tehlikesizliğinden başlayın, dil tehlikesizliğinden başlayın. Devletin bütün məqamlarına toxunur milli təhlükəsizliyi. Eyni ilə devlet təhlükəsizliyi, milli təhlükəsizliyə ait bir şeydir. Bizim Avropadan ayrılmamız, bizim Amerika'dan ayrılmamız, Amerika bize ne kadar sanksiya tətbiq edirsə eləsin, mən də bağışlayın, bu küçədəki kebabxanada pişen lülə kebabın iyinə təsir eləmir o. Onun dadı olduğu kimi qalacaq. Biz Amerika iqtisadiyyatıyla, ümumiyyətlə dünya iqtisadiyyatıyla o kadar da inteqrasiya olmuş bir devlet değil ki, bize karşı tedbik edilen sanksiyalar nəticəsində biz özü özümüzü Şimali Koreya kimi acından ölek. Biz özü özümüzü doyura bilen bir devletik. Bizim özümüzün malımız, mülkümüz, təbii servetlerimiz özümüze bəs edər və artar belə. Onun için onların bize tedbik edeceği sanksiyalar. En çok korkuttukları sanksiyadır. Baxın necə Rusya'ya sanksiya tətbiq edirik. Bugün Rusya Azərbaycan yumurtasına möhtacdır. Rusya Azərbaycan yumurtasına möhtacdır. Bəli. Uzaqbaşı Rusya'ya göndəricik. Yəni bizim şimal rayonlarımızdan başlayın. Elə cənub rayonlarımız da daxil olmalı. Bunlara iqtisadi olarak az çox gəlir gətirən Amerikanın yumurta bazarı deyil. Fransanın xurma bazarı deyil. Rusya'da. Onu demek istedim ki, bu Fuad Bey, Putin'in açıklamalarına çok ilişib üzerimize yox, mən de hiç Putin'in Rus tərəfi siyaseti yükləməyək.
Biz şəxsi siyasət. Avropaya gəlincə bizim Avropada təhsil alan uşaqlarımız var, Avropada iş quran adamlarımız var, işgüzar adamlarımız var, səhiyyə ilə bağlı Avropada gedib müalicə alan adamlarımız var. Yəni tamamilə Avropadan bizə heç bir şey yoxdur da demək də mən düşünürdüm ki, düşünürəm ki, dövlət təhlükəsizliyinə qarşı çıxmadığı sürəcə rəis dediyi qədər elə. Amma orada gedib təhsil alan sabah gəlib mənim dövlətimə təhlükə yaradır. Təhsil alan adam çünki oranın ideologiyası onun beyninə yükləyirlər. Hansı ideologiya? Ən az LGBT ideologiyasından başlayır. LGBT ideologiyası gedib onu gəlib Azərbaycana gətirir. Amma oradan bura gətirirlər. Azərbaycanda ona görə keçərli deyil ki, Azərbaycan xalqının ümumiyyətlə mentalitetində elə bir şey deyil, yoxdur. Qəbul edir. Ermənistanda da elə, Ermənistan da qəbul eləmir. İnsan haqları ilə, mən sizinlə razıyam ki, insan haqları tezisləri ilə esterini dağıtdılar. Bu çox göz qamaşdırıcı bir məfhum idi və onunla da dağıtdılar. Amma insan haqları əslində elə də yəni qorxulu bir şey də deyildi. Bu insan haqları ilk növbədə məhkəmə sisteminin düzgün işləməsi idi. Deyək ki, yəni və digər sistemlərin xalqın rifahı naminə işləməsi idi. Amma deyək ki, bu gündə LGBT nə üçün çıxır? Mənim düşüncəm budur ki, Rusiyanı parçalamağın ikinci bir yolu LGBT-dir ki, Rusiya da bunu deməli, qadağan elədilər, qəbul etmədilər. Amma Azərbaycanda düşünürəm, bu keçərli bir şey də deyil. Yəni, ona görə mən düşünmürəm ki, bundan möhkəm yapışmaq lazımdır. Avropalılaşmağın başında LGBT gəlir. Avropaya nə qədər də Azərbaycanlılar getsə, LGBT-ni bura gətirməyəcəklər. Deyparat keçirmək olacaq Bakı küçələrində. Fransanın başında dururlar adamlar. Onlar hər yerdə var. Onlar hər yerdə var, Elçin bəy. Yox, qeyri-rəsmisi də bu prezidenti. Məsələyə toxunmaq istəyirəm. Siz bir söz işlətdiniz ki, informasiyanı xarici mənbələrdən də alıb jurnalist istifadə edə bilər və bu bizim milli təhlükəsizliyimə zərbə ola bilər. Jurnalist özü necə müəyyən etməlidir? Hansı informasiya milli təhlükəsizliyimizə xələl gətirir? Hansı informasiya milli təhlükədir? Milli təhlükəni yaradır. Özü ayıra bilirmi o? Mən burada bir şey qeyd edeyim ki, bax, söz azadlığı, mətbuat azadlığı anlayışı nisbi bir şeydir. Təbii. Yəni, dünyanın heç bir yerində tam azad bir nə mətbuat var, nə söz azadlığı var. Və bunu yüzlərlə örnəklə sübut eləmək mümkündür. Məsələn, sizə bir xırda bir örnəklə, məsələn, demokratiyanın beşiyi deyilən Fransada söz azadlığımın və ifadə azadlığımın olmadığını mən sizə son 2-3 gün əvvəl baş verən hadisə ilə sübut eləyim. Fransanı Afrikadan qovublar. Qovurlar. Davam da edir bu proses. Oradakı səfirlərdən biri Nigerdir ya Nigeriyadır? Niger. Hə. Səfir. Qayıdıb Parisə Fransanın Nigerdən qovulmasının səbəbləri ilə bağlı bir kitab yazıb. Bu kitabdan Macron hakimiyyəti xəbər tutub. Xəbər tutub ki, adam bütün orada baş verən Macron hakimiyyətinin imicinə zərbə vuracaq, bütün hadisələri qeydə alıb və bunu kitab kimi çap edir və bunların gələcəkdəki siyasi maraqlarına, yəni dövlət maraqlarına yox, o siyasi partiyanın, qruplaşmanın maraqlarına zərbə vuracaq. Anındaca adamı yaxalayıblar, deyiblər ki, bunu çap eləsən başın ağrıyır. Adam çap eləmir, eləyə bilmir və bu üstü açılıb. Üstü açılıb. Və bəs onda demokratiyanın beşiyisənsə, niyə yırqalanmırsan? Mətbuatdır da, qoy yırqalasın beşiyi. Yəni, demək istəyirəm ki, istədiyim ondan ibarətdir ki. Amma hər halda orada da yırqalanan var, təbii ki. Mən ona görə deyirəm ki, qapalıdır, tamamilə qapalıdır. Birində az, birində çox. Baxır, məsələyə yanaşmalar, dövlətlərin maraqları, eyni zamanda media qruplarının maraqları. Bütün media qruplar bilirsiniz ki, investisiyaya və bağlıdırlar. Yəni, pulu kim verirsə, o da sifarişi verir. Ona görə də, əgər dünyanın hər hansı bir yerində media qruplar, media şirkətlər, bunlar puldan asılıdırlarsa, asılıdırlarsa... Elçin bəy, deməli orada həm də rəqabət var. Təbii rəqabət var. O rəqabətdə də hansısa informasiyalar həqiqət olaraq ortaya çıxır və rəqabət müstəvisində və cəmiyyəti silkələyir. Bax, demokratiya, söz azadlığı bəlkə də budur. Media qrupunun arxasındakı kapital,
o sizin dediğiniz propagandanı ve propagandanın tezislerini sifariş edir. Yani istenilen halde hemen kapitala zid heç ne yazabilmezsiniz. Bəli. Yazdırmazlar bunu. Aydındır. İndi meselenin o İstərdim biraz yığcanlaşdıraq artık. Bəli. Senzura məsələsinə gəlib çıxanda, baxın, normal insanların hamısında daxili senzura deyilən bir şey yok. Bəli, bəli. Yəni, bu olmursa... Məsuliyyət daha çox. Bəli, onu istənilən formada adlandıra bilərsiniz. Amma bu insanın özünə ait bir şeydir. Bu hüquqi deyil. Bu dövlət tərəfindən tətbiq olunur. Məsələn, mən bilməliyəm ki, yazdığım cümlə faydalı olacaq. Yəni kiminsə bədbəxtliyinə səbəb olmayacaq. Əgər bədbəxtliyinə səbəb olacaqsa, mən o cümləni yazmamam lazımdır. Bu mənim daxili senzuramdır. Aydın. Yəni bunu mənə dövlət və yaxud da kimsə məcbur eləmir. Mən bilməliyəm ki, mənim yazdığım Fuad bəyə problem yaratmayacaq. Yəni onun həyatını körləməyəcək. Bu mənim içimdəki bir şeydir. Amma o Rusiya ilə bağlı dediklər, biz o təhlillərdə yanaşmalar zamana və baş verən hadisələrə görə olur. Məsələn, o Rusiyanın Azərbaycana qarşı baskılarının ən yüksək həddində, məsələn, şəxsən öz adıma danışıram, mən həmişə yazmışam ki, bax, filan şeyi filan cür elədilər, bizdə problem yaradır. Bugün qərbdən həmin problemlər var, bugün qərbdən olan problemləri yazıram. O təhlillər, məsələn, eyni anda baş verənləri hamıya aid eləmək mümkün deyil. Baxır, zərbə hardan gəlir? Zərbənin gəldiyi istiqaməti izah eləmək lazımdır. Aydındır. Mənə çox xoş oldu sizinlə bir müzakirə açmaq. Düşünürəm, bizim tamaşaçılarımıza da maraqlı oldu sizin fikirlərinizi dinləmək. Mən təşəkkür edirəm, siz vaxt tapdınız, bu verilişdə iştirak etdiniz. Mən izləyicilərimizə də təşəkkür edirəm ki, vaxt tapıb bizə baxdılar. Biz Jurnalistlər Danışır verilişini sizə təqdim etdik və mənim qonaqlarım Müstəqil Mətbuat Mərkəzinin rəhbəri jurnalist Elçin Xalidbəyli və jurnalist Fuad Abbasov idi. Sağ olun.